Gecəniz xeyir doğu sabahları açılsın, istəkli dinləyicilər. Hər verilişimizdə olduğu kimi, bugün də yenicə başlanan günümüzün yarım saatında həmsöhbətiniz Zərifə Ağahüseyn qızı Könül Körpüsündən keçən və Bəyaz Səhərə doğru uzanan yolun səyyahlarıyıq. Susuz dəniz, səmasız torpaq olmadığı kimi, insansız da yer üzünün yaraşığı yoxdur. Bir halda ki, dünyaya gəlmişik, həyatda yaşamaq bizə nəsib olub, onda niyə yaşadığımızı, hansı məqsədlərə xidmət etdiyimizi də bilməliyik. Yaradan sevdiyi insanlara gözəl mənəviyyat, müsbət enerji, ilahi nur verib ki, onu insanlarla paylaşsınlar. Yer üzü saflaşsın, gözəlləşsin, cənnət məkana çevrilsin. Biz jurnalistlərin borcu da onların ömür yolunu işıqlandırmaqla gənc nəslə nümunə göstərmək, həyatda mübariz olmalarını aşılamaqdır. Əziz dinləyicilər, Könül Körpüsünün bugünkü qonağı da örnək ola bilən insanlardandır. Kimyaçı, mühəndis, texnolog, istedadlı yazar, tərəqqi medallı, Azərbaycan Yazıçılar Birliyinin üzvü Süleyman Hüseynov. Qısa arayış. Süleyman Məsihoğlu Hüseynov 1949-cu ildə Lənkəran rayonunun Boladi kəndində dünyaya gəlib. 1972-ci ildə Azərbaycan Neft və Kimya İnstitutunu, daha sonra isə Moskva Xalq Təsərrüfatı Akademiyasını fərqlənmə diplomu ilə bitirib. Əmək fəaliyyətinə Sumqayıt Superfosfat Zavodunda elektrik çilingəri kimi başlayan gənc Süleyman sonralar həmin zavodun direktoru vəzifəsinə dək yüksəlib. Bir yazar kimi kitabları rus və özbək dillərinə tərcümə olunub. Bir həzin nəğmə, ana baxışları, qəlb harayım, öz yolumla gedirəm, taleyim mənim, qisas, and əsərlərinin müəllifidir. Artıq mən Süleyman müəllimlə qabaq qənşər əyləşmişəm. Süleyman müəllim, xoş gördük sizi. Çox sağ olun, minnətdaram. Süleyman müəllim, mən sizi istedadlı yazar kimi təqdim elədim, amma kövrək misralarınızla nəsr əsərlərinizi müqayisə eləyəndə sözün düzü fikirlərimi cəmləşdirməkdə bir qədər çətinlik çəkirəm. Niyə görə? Müsahibim şairdir, yoxsa yazıcı? Qəlb titrədən şeirlərinizdə təbiətin rəsmini fırça ilə yox, sözlə elə çəkirsiniz ki, insan görmədiyi yerləri sanki qarış-qarış gəzib. Müxtəlif mövzulu şeirlərinizdə nostalji hisslər insanı özündən alıb aparır. Şeirlərinizdə torpağa bağlılıq, səmimiyyət, insansevərlik deyərdim ki, yetərincədir. Mənim üçün çox maraqlıdır. Nədən güc ilham alırsınız? Bilirsiniz, özümdə asıl olmayaraq o ilham nicədəli öz gəlir tapır. Hər şeydən, adicə quşların səsindən, insanların yaşayışından, təbiətdən, ümumiyyətlə, hər şeydən, çünki hər şeyin bir mənası var. Biri var, negativ var, bir də pozitiv var. Bir də ki, əzəli mövzu sevgi və vətən məhəbbətidir, torpaq məhəbbətidir. Bax, bu iki mövqi buna paralel gedirlər. Məsələn, sevgi təkcə qadına qarşı sevgi deyil, sevgi təkcə övladı qarşı deyil, valideyn, vətən sevgisi. Burada bu vətən sevgisi, vətənpərvərlik mövzusunda olan yazılar öbürlərini daha da üstələyirlər. Ona görə elə şeylər var ki, mən yazmaya bilmərəm. Həm də onu bir şair olaraq yox, yazmıram mən. Sadəcə bir oxucu kimi, bir ədəbiyyatı sevər kimi. Çox zaman söhbət bu sual mənə verirlər ki, bəs sən şairsən ya yazıcı. Mən deyirəm ki, mən şair deyiləm. Bu yaxınlarda Moskvada mənim ant romanım təqdimatı keçirildi. Görüşlərdə bir də birisindən köşk keçirdi. Məndə xahiş elədi ki, şeirdir rus dilində. Mən deyək, bir yaxşı şeir deyirəm, amma mən şair deyirəm. O da Abzar Bağırov, filolog elmə doktoru, profesor, Azərbaycan Yazıçılar Birliyinin Moskva bölməsi sədridir. O durdu, dedi ki, bir dəqiqə üzr istədi, mən rus dilində bir şeir oxuyub. Şeiri oxuyandan sonra müraciət elədi zala. Bax, Süleyman Hüseynov dedi ki, mən şair deyiləm də. Onda bu şeiri yazan kimdir? Şair necə olmalıdır ki? Amma yenə də mən özümə şair demirəm. Sadəcə olaraq insan ömrünü yaşayacaq və gördüklərimi mən tərənnüm edirəm.
Çok güzel ki Yaradan size eli bir istedad verip ki kalemizi hem sağa hem sola işlədə bilirsiniz. Hem şair kimi hem de yazısı kimi. Sualımın ikinci hissəsi də budur ki, oxucular sizi realist, romantik, yazıcı kimi də tanıyırlar. Hər hansı bir əsər təbii ki, uzun ayların, illərin hesabına ərsiyə gəlir. Mükəmməl bir nəsr əsərinin araya ərsiyə gəlməsi isə yazıcının ömrünün demək olar ki, böyük bir hissəsini alıb aparır. Əbəs yerə demirlər ki, yazıcı üçün istedadla bərabər təmkin, hövsələ, səbir də olmalıdır. Doğrudur mu? Elədir, düzdür. Amma təəssüf ki, bu səbrin də həddi olur. Ona görə şairlərin çoxu, yazan çoxu çılğın olurlar. Həyatda gördükləri onları o qədər qızıqlandırır ki, onlar artıq səbrə, dözümə hədd edə bilmirlər. Yəni ki, siz özünüz hissirisi görürsünüz də, bizim keçmişdə də, indinin özündə də elə görkəmli şairlərimiz var ki, onlar çox çılğın, çox küskün, haradasa ziddiyyətli mövqü tuturlar. Çox az şair, çox az yazıcı səbirli olur. Əksəriyyəti səbir yoxdur. Siz də o qəbildən. Mən çox üzr istəyirəm. Gənclikdə mən bir hadisənin rastlaşdım. Qabağa gedirdim dərnəklərə, gəncdim, cavan deyim. Tanınmış şairlərlə, yazıcılarla təmasda oldum. Sonra da mən onları görəndə həyatda onlar necə olurlar? Və görəndə ki, şairlərin həyatı, şəxsi həyatınla yazdıqları uyğunlaşmır. Tam ayrı-ayrı adamlardır. Və ona görə mən dedim, yox, bu mənlik deyil. Amma yazmağa yox, yazmağa səbrim var, yazaram. Amma bir də ki, əsəbilsən sən, nətər belə səbirli olub yaza bilərsən. Tamamilə doğrudur. Süleyman müəllim, ömrünüzün 50 ili Sumqayıtla bağlıdır. Sumqayıtlar sizi xeyirxah bir insan kimi tanıyırlar. Cəmiyyətdə baş verən hadisələrə heç vaxt biganə qalmamısınız. İnsanların rastlaşdıqları, haqsızlıqları, bax, indi özünüz də dediniz, o səbirlə bağlı, həmişə poetik dillə qələmə alırsınız. Hətta mənim taleyimi göz yaşım yazıb deyirsiniz. Niyə belə yazmışsınız? Çünki mən duyduğumu, gördüyümü, hiss elədiyimi yazıram. Həqiqətən elədi. Necə istəyədim, o qədər ağrılar, acılar var ki, bir şeyim də var, dağıl belə dünya, yan belə dünya. Və bir dəfə məndən televiziya müxbiri müsahibə aldı, dedi ki, siz yazmışsınız dağıl belə dünya, yan belə dünya. Doğrudan bu dünya dağılmalıdır? Dedim, bəli. Çünki bu dünya elə çiçəklənib ki, elə necə deyirlər, qarşı bir-birinə ki, onda ülvülük üçün get-gedə yox olur. Ülvü hisslər yox olur. Dağılmalıdır, təzədən qurulmalıdır. Mən bu müsahibəni 2002-ci ildə vermişdim. Bəs bugün necə? Bugün həmişə yenə həmin qüvvədədir. Ola bizim çoxu mənə başa düşməz. Mən vəzifələrdə çox olmuşam. Elə ona görə dedim ki, Sumqayıtlılar sizi yaxşı tanıyır. Hə, bəli, yaxşı tanıyırlar, bəli. Böyük insanlarla münasibətdə olmuşam. Amma mən görmüşəm nələr var, nələr. Və gördüyümü yazıram. Mənim ədəbiyyatımda demək fantaziya yoxdur. Hər şey real həyatdan gətirilir. Hər şey real. Bəli. Həyatda çox-çox təsvir doğrucu hisslər, duyğular var. O şeyi ona görə yazmışam ki, mənim taleyimi göz yaşım yazır. Ona görə mənim ürəyim ağrıyır. Mənim həyatım çox rəngərək mi deyim, çox belə bəlkə də əzablı, əziyyətli olub. Siz məsələn mənim həyatımı tam bilmirsiniz. Sizdə müəyyən ümumi məlumat var. Bəli. Və hesab edin ki, mən bugünə kimidir, bugün də, bugün 72 yaşım var, 72 yaşımda da fiziki əməklə məşğul oluram. Nə gözəl. 2000-ci ildə mən böyük bir zavodun direktor vəzifəsindən ərizə verdim, işdən çıxdım, öz xoşumla. Mən getdim Moskvada, zavodda fəhlə işlədim. Dövmü günü ailə saxlamaq üçün mən getdim zavodda fəhlə işlədim. Onlar gördülər ki, mənim bacarığımı 3 aydan sonra mənim vəzifəmi pilə-pilə qaldırdılar. 6 aydan sonra məni zavodun kadrosuna direktor müavini təyin edirlər. Belə düşünürəm ki, bax, görürsünüz, insanlar müxtəlif həyatı yaşayır. Hər öz həyatını yaşayır. Bəli. Düzdür, çətinliklərə düşmüsünüz, o çətinliklərdən çıxış yolu axtarmısınız və bütün bunlar özü də sizin yaradıcılığınız üçün bir mövzu olub.
ayrı-ayrı yaratdığınız obrazların dili ilə deməyə sözünüz olub. Görünür elə şairlər, yazıçılar hardasa həyatın o ağır yükünü həmişə çiyinlərində çəkirlər deyənə onların əsərləri o cür oxunur. Bunu hər şair, hər yazıçı haqqında demək olmur axı. Ümumiyyətlə, o şair söhbəti biraz ağır söhbətdir. İndi o şair sözünü ucuzlaşıb, az əvvəl, istəyən şairlər az qalıb, tək düşdürər. Burada Müşfiqin sözü yerinə düşür. Anasız uşağa daya gərəkdir. Şairə ilhamlanmaya gərəkdir. Şairəm söyləyir yerindən duran adamın üzündə həya gərəkdir. Bəli. Mən dəfələrlə demişəm, sosial şəbəkədə mən deyirəm. Deyirəm, abala, sizdən şair çıxmaz. Siz şair deyilsiniz. Əsl şairlər, məsələn, rəhmətli Məmməd Araz kimi, Musa Yaqub kimi, İndiki şairlərdən Sabir Rüstəmxanlı kimi tanıqlı şairlərimiz var. Ona görə də 60-cılar adnan deyilir. Yəni, həmin dövrdə ədəbiyyata əsl istedadlar bir axın kimi gəldi. Amma bugün çox təəssüflər olsun ki, bizim ədəbiyyatımız axsıyır. Çox. Yazar nöqtəyi nəzərindən, gənc yazıçılar, şairlər elə bilirlər ki, hər qafiyəni bir-birinə qoşmaq və bir növ mən bunlara qafiyəbazlar deyərdim. Çünki onun içində o məna, o insana təsir gücü o qədər də yetərli deyil ki, insanlar ondan feyziyab olsunlar, onların kitablarını alıb oxusunlar. Bəlkə də buna görə də bugünləri kitablara oxucu tələbatından söz düşəndə hamı deyir ki, kitab alan yoxdur, kitab oxuyan yoxdur. Ona görə yaxşı kitablar yazmaq lazımdır. Yaxşı əsərlər yazmaq lazımdır. Necə ki, əsrlərlə bizə ərmağan qalıb keçmiş klassiklərimizdən, bax, o tipli əsərləri, intihası müasir günümüzlə uyğunlaşan, aktual problemlərə toxunan mövzular bizim diqqətimizdə olmalıdır, biz onları oxumalıyıq və hər bir o əsərdə iştirak edən obrazın həyatı insanlar üçün, gənclər üçün bir örnək olmalıdır. Keçdi xəyalımda öz gözlər yurdum Dumanlar başında duman göründü Duman göründü Keçdi xəyalımda öz gözlər yurdum Dumanlar başında duman göründü Duman göründü Xəzər dənizi tək əşkimlə coşdu İçində sanki bir huşdur Xəzər dənizi tək əşkimlə coşdu Xülyalar içində sanki bir huşdur Bəhtən arzusuyla məqmələr qoşdu Tufanlar qarşımda dastana döndü, dastana döndü Bəhtən arzusuyla nəğmələr qoşdu Tufanlar qarşımda dastana döndü, dastana döndü Gönüllər cəlb edən bu xoş mənzərə
Şövgümü artırdı şehre gazelen. Çaktıca vətənim elim nəzərə. Təbiyyətdə mənə heyran göründü, heyran göründü. Çaktıca vətənim elim nəzərə. Təbiyyətdə mənə heyran göründü, heyran göründü. Deyirlər bülbülə çəmən yaxşıdır. Vətən yaxşıdır. Deyirlər bülbülə çəmən yaxşıdır. İnsan üçün nal əzər vətən yaxşıdır. Vahid sorma vətən nədən yaxşıdır. Adı gecə körüb həndən göründür. Səndən göründü. Vahid sorma vətən nədən yaxşıdır. Azı gəcə körü səndən göründü. Səndən göründü. Mən deyərdim ki, bugün üçün əsas mövzulardan biri də vətənpərvərlikdir. Və bu vətənpərvərlik mövzusunda yazılan ən tutarlı, maraqlı əsərlərinizdən biri Andromanadır. Əvvəl povest idi, povest şəkildə. Sonradan oxucuların təkidi ilə ikinci hissə yazılmalı oldum. Və onları birləşdirdim, roman şəklində təqdim elədim. Deməli, birinci and povesti olub 2004-cü ildə yazılıb və sonra onun ardı olaraq siz qisası yazmışsınız, ikinci hissəsi və bu romana çevrilib. Çox gözəl. Dövrümüz üçün çox aktual olan bir mövzu, vətənpərvərlik, keçmiş Qarabağ problemi, erməni məkinin təhlili ilə yanaşı millətlərarası münasibətlər, daha sonra deyim, SSRİ dağıldıqdan sonra baş verən proseslər kifayət qədər geniş və real şəkildə bu kitabda işıqlandırılıb. İstərdim bir qədər ant piyesində cərəyan eləyən hadisələrin necə qaynaqlandığından danışasınız. Sərvə xanım, deməli, bu romanda da hadisələrin gedişatı, əksin gedişatı real həyatdan götürülüb. Yəni, o romanda haradasa əsərin qəhrəmanı mənə, özüməm. Haradasa mənim dostlarım, tanışlarımdır, yaxınlarımdır. Yəni, bunları mən ümumiləşdirib gördüyüm, məsələn, hadisələrdir. Sizə bir adi bir misal gətirim. Mənim qəhrəm dostum və çox tanımış şair var. Əşrəf Veysəlli, qocaman şairdir. O an romanı oxuyanda mən zəng elədim. Dedim, Süleyman, sən prezidentin qəbulunda olmuşsan? Dedim, yox. Necə bəyəm? Deyib, sən necə prezidentin qəbulunda olan səhnəni tam dəqiqliklə göstərə bilmişsən? Dedim, nə bilir? Yazçı təxəyyülü. Hə, amma orada məsələn prezidentin qəbulunda olan hadisə prezidentin söhbəti dedi. Şəxsən özüm dinləmişəm. Rəhmətlik Heydər Əliyev öz dilində Sumqayıtda konferansda çıxış zamanı dediyi o sözlər mən beynimə həkk olmuşum. Və onları mən necə vardı, necə dedi, o elə də yazmışam. O bir detallardı. Məsələn, orada söhbət kosmonavtdan gedir. Kosmonavt Yurum Malışov iki dəfə Sovet divarı qəhrəmanıdır. Onunla mən bir tədbirdə olmuşum Xarkovda. Və orada onun hərəkəti, onun danışıqları hamısını tam köçürmüşəm ona. Nə az, nə çox. Vətən sevgisi, vətənpərvərlik. Bəli, bizim vətənpərvər övladlarımız çoxdur var. Onlar bu vətənpərvərliyi bir də sübut elədilər. Sübut elədilər ki, ikinci Qarabağ müharibəsində öz qanları bahasına bu torpağı azad elədilər. Xalqın arzusu ürəyində qalmadı. Mən həmişə demişdim ki, mənim bircə arzum var, Qarabağı azad görürüm. Bu yaxınlarda mən deməli, azadlıqdan sonra mən deyim ki, mənim deyə arzum var, ikinci arzum var. Qarabağı addım addım gəzin və mənim arzumu reallaşması üçün imkan yarandı. Məsələn, bu yaxınlarda mən xahiş elədim, məni dəvət elədilər Ağdama.
işğaldan azad olunmuş Ağdam rayonu. Gezdim hamısı Qarabağın Ağdam hissəsini gezdim tamamilə. Və məndə elə təəssüratlar yarandı ki, indi Ağdamdan sonra mütləq mən o bir rayona getməliyəm. Can sağlığı, demək, sağlamlıq imkan versə, harda ki, bizim torpağımızda vətən övladlarının qanı tökülür. Onlar hamısını mən ziyarət edəməliyəm. Hamısını gezməliyəm. İnşallah, onların Allah nəsib eləsin. Mən baş əyməliyəm, indi də əyirəm. Və mənim o and romanım, mən həqiqətən də demirəm, şair kimi, mənim o qədər də önəmlidir. Amma bu roman mənim həyatımdır. Bu roman mənim taleyimdir. Yazmış, çox sağ olsunlar, Mədəniyyət Nazirliyi o kitabı tezədən çap elədi. Təkrar nəşr oldu. Bütün kitabxanalara payladı. Amma mən çox istəyirdim ki, arzumuz ki, bu romanın motivləri əsasında olmasa bir film, ya bədi film, ya serial. Çünki oradakı hadisələrin gidişatı, deyilən, yazılan sözlər o yaşamadır və gələcək nəsilə çatmalıdır. Yəqin ki, bizim bu söhbətimizi rejissorlar eşidirlər və sizin bu söhbətdən bəhrələnəcəklər. Süleyman müəllim, maraqlı məqam bilirsiniz nədir? Bax, bu ağrı acının içində o romandan danışıram, söhbət romandan gedir. Siz bir ülvi məhəbbət dastanı yaratmışsınız. Əsərin əsas qəhrəmanları Seymur və Aidədir. Aidə özü Qarabağda şəhid olan Seymurun qisasını almaq üçün and içir. Və buna görə də baxmayaraq ki, Moskvada yaşayır, qayıdır, gəlir bura və onun qisasını alır, düzdür, özü də həlak olur. Amma atanın, ananın qisasını onların övladı Murad alır. Və mən belə deyərdim ki, ata-ana istafetini, onların qəhrəmanlıq yolunu davam etdirmək xalqımızın qanına hopub. 44 günlük 2-ci Qarabağ müharibəsindəki hadisələrdə biz bir daha şahid olduq ki, 1-ci Qarabağ müharibəsində şəhid və ya qazi olanların övladları bugün onların varisləridir və bu müharibədə zəfər çalanlardır. Elədir. Bu mövzu düzdür. Çoxları yox, bəzi adamlar Aidənin Seymurun məhəbbətinə bir başqa cür yanaşırlar. Niyə Rus qızı, niyə Azərbaycanlı olan? Unudurlar ki, sevgidə hədd yoxdur, sərhəd yoxdur. Bəli. Digər tərəfdən biz tolerant millətik. Olmasın Rus, başqa millətdən olsun. Aidə məsələdir ki, müəyyən xarakterik cəhətlər var bizim millətdə yanaşır. Amma bu həqiqətdir. Və tarixdə də bunun prototipləri var. Bu danılmaz faktdır ki, bugün Azərbaycanlı oğlanlarımızın arasında nə qədərləri var ki, onlar başqa millətlə ailə qurublar. Bəli. Ruslarla, Ukraynlarla və digər xalqlarla, xalqın nümayəndələri ilə ailə qurublar. Biz bundan qaça bilmirik. Siz demişkən, məhəbbət sərhəd tanımır. Mümkündür. Məsələn, mən yadım gəlir ki, qabaqlar sərhəd vaxtında bizim Sumqayıtda hər 8 ailədən bir binəlmilər, bir nəxədə binəlmilər ailədir. Yəni, qız Rusa ərə gedirdi, oğlan Rusu alırdı, evlənirdi. Başqa millətlər olsun, ermənilər, nə qədər ermənilərimizdən? Biz indi niyə deyirik ki, bəs Azərbaycanda 30 min erməni yaşayır? Çünki onda buna əhəmiyyət vermirdilər. Axı, bunu danmaq olmaz və buna görə də kimisə, nəsə, qınamaq da... Qınamaq olmaz, doğrudur. Mümkündür o. Səhv mövqeyidir. Ona görə sevgi tamam ayrı mövzudur. Və bu məhəbbət həm də orada ayı da bir nümunə kimi, etalon kimi verilir ki, yəni Azərbaycan qızları da, oğlanları da bundan nümunə götürsünlər. Necə ki, Seymur, məsələn, işi vardı, perspektivi vardı, lakin o gəldi, şəhid oldu. Və bu məsələdə də öz sözünü nə dedi? Hamıya can sağlığı, sizə də diqqətinizə görə minnətdarlığımı bildirirəm. İnşallah bundan da çox uğurlarımız olar. Can sağlığı.
Çox sağ olun Süleyman müəllim. Vaxt ayırdınız, gəldiniz. Biz də sizə yaradıcılıq uğurları arzulayırıq və arzu eləyirik ki, bu And romanındakı qəhrəmanlar kimi, igidlər kimi bizim gənclərimiz də həmişə dövlətə yararlı insanlar olsunlar, yararlı şəxsiyyətlər olsunlar və vətənlərinin Azərbaycan olduğu üçün fəxr etsinlər, bundan qürur duysunlar və gənc yazarlarımıza da arzumuz budur ki, bu cür gəncləri vətən uğrunda canından keçən igidlərimiz haqqında yeni əsərlər yazsınlar, şeirlər yazsınlar, qoyun gələcək nəsildə Azərbaycanın igid oğullarını tansınlar. Bir daha təşəkkür edirəm sizə. Minnətdarım. Əziz dinləyicilər, Könül Köpsünün bugünkü buraxılışı da buradaca sona çatdı. Bugün siz kimyaçı, mühəndis, texnolog, istedadlı yazar, Azərbaycan Yazıçılar Birliyinin üzvü, tərəqqi medalına layiq görülən Süleyman Hüseynovun yaradıcılığı, düşüncələri və mənalı ömür yolu ilə tanış oldunuz. Eşitdiklərinizi və Könül Köpsündən keçən yolu işıqlandıranlar biz idik. Senari müəllifi Zərifə Həsənqızı və rejissor Kamran Nadiroğlu. Sağ olun, salamat qalın.